Siz peşmansız mı? Daşkın Turabov'u öldü de. Neçə il yatmışdınız? 15 il. Peşmansız mı? Mən 15 il yatmağım bir yana, onun ölümü mənə çox təsir edir. Niyə görə ki, mən təəssüf elədim ki, o nöş qaranlıqda dayanıb mən onu görməmişəm. O gərək həyətimə gələydi, mən onu işıqda görəydim. İşıqda görəydim, işıqda görsəydim mən onu. Orada ya silahı verərdim ona, ya da ki, deyərdim ki, daşın, gərək bunu qutarayım mənəsin. İndi ailəsinə sözünüz nədir? Ailəsinə deyəndə ki, mən ailəsinə, mən onu daşını heç varına düşmüyorum, aynə mən dost olmuşam, indi də onun ruhuna mən rəhmət oxuyuram, tutulanda da oxumuşam, indi də oxuyuram onun ruhuna, deyirəm, ruhu şad olsun onun. Mən heç vaxt onu öldürməzdim. Mən ona gülünə yox, gülündən ağır söz deməmişəm mənim. Mən xətrini çox istəmişəm. O mənim üçün bir qardaş kimi olub. O mənim üçün əziz olub. Hələ indi də əzizdir mənim üçün. Allah onun ruhunu həmişə şadlasın.